Qaraheybət aviasiya poligonunda planlı təlim uçuşları keçirərkən helikopter qəza inmiş edib. Bunu Dövlət Sərhəd Xidmətinin rəis müavini İlham Mehdiyev bildirib. Xidmətin rəis müavini qeyd edib ki, qəza nəticəsində həlak olanlar və yaralananlar var. Hadisə nəticəsində 14 nəfər həlak olub, 2 nəfər isə yaralanıb. Qeyd edək ki, bundan öncə Baş Prokurorun birinci müavini Elçin Məmmədov və Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Neymət Əvəzov Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya uğradığı əraziyə gedib. Məlumat üçün bildirək ki, bugün noyabrın 30-u saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Hazırda hadisənin səbəbləri araşdırılır. Həyata keçirilər. Daha ətraflı məlumat Baş Prokurorluq tərəfindən mətbuata verilmişdir. Cəlb edilən qurbanların sayı neçə nəfərdir? Həlak olanların sayı hal-hazırda 14 nəfərdir. 2 nəfər tam yaralı kimi sağ ayaq üstədilər. Dövlət Sərhəd Xidmətinin burada sıxılmışdır hal-hazırda. Bu çoğu vəziyyətdir. Alış alır. Biz sənə də yüksək. Deyə bilərik. Nəyə ki deyə bilərik?